firmalar üçün hərbi pilot məktəbləri açılacaq yoxsa yox? Mağazalarda müxtəlif firmalara aid çaylara rast gəlinir. Çay alanda bunun rənginin tünd olduğunu necə bilmək olar? Tarix göstərir ki, əzimli, iradəli və vətənpərvər qadınlara sadəcə arxa cəbhədə deyil, döyüş meydanında da ehtiyac var. Odur ki, bugün bəzi ölkələrdə qadın hərbiçilərin yetişdirilməsi ənənəsi hələ də qalır. Azərbaycan xanımlarından biri isə hərbi pilotçuluqla maraqlandı. Xanımlar üçün hərbi pilot məktəbləri açılacaq yoxsa yox? Çünki mənim özümün elə uşaqlıqdan arzum pilot olmaqdır. Biz bir qadın orqanizminin kişi orqanizmindən fərqləndiyini və böyük fiziki təzyiqlərə dözə bilmədiyini nəzərə almalıyıq. Məsələn, bir zamanlar dünyanın bir çox ölkələrində hərbi məktəblərə, o cümlədən hərbi dəniz, hərbi hava məktəblərinə qadınların qəbulu kütləvi hal almışdı. Amma sonradan onların o fiziki yükə davam gətirmədiyi məlum olurdu. Və qısa zamandan sonra onlar qərargah işlərinə və yaxud da ümumiyyətlə ordu işindən uzaqlaşırdı. Bu baxımdan əlbəttə qadınlarımızın pilot olmaq arzusu alqışlanandır. Amma təəssüf ki, təbiətin özünün qoyduğu qaydalar var ki, biz bunu nəzərə almalıyıq. Hesab edirəm ki, ilk növbədə fiziki göstəricilər nəzərə alınmalıdır. Təyyarə sürmək sadəcə bir romantika deyil. O, həddən artıq böyük bir fiziki gərginliyə məruz qalmaq, sonradan bioloji saatın normalarından kənara çıxmaq, həmçinin radiasiya və hava dəyişkənliyinə məruz qalma məsələləri də var. Yəni, bütün bunları nəzərə alaraq qadınlardan pilot hazırlanma məsələsi bugün aktual sayılmır. Yox, ola bilsin ki, ya həvəsi olaraq, ya ixtisası olaraq qadınlar həm mülki aviasiyada, həm də hərbi hava qüvvələrində qulluq edə bilərlər. Bunun müxtəlif formaları var. Düzdür, bəzən orqanizminin fiziki göstəriciləri kişilərin fiziki göstəricilərinə cavab verən qadınlar da olur. Bunlar istisna kimi əlbəttə ki, pilot ola bilərlər. Mağazalarda müxtəlif firmalara aid çaylara rast gəlinir. Çay alanda bunun rənginin tünd olduğunu necə bilmək olar? Acı çaylar sevənləri, acı deməyim də biraz ağız büzüşdürücü. Əslində biz bunu həmişə qarışdırırıq, ağız büzüşdürücü çaylarını. Yəni, epiopi tipli çaylara, yəni çayında bir lüğəti var, opa tipli, mən qutular üzərində fikir vermiş. Opa tipli, peko tipli, sitisi tipli, biopi tipli, epiopi tipli bir çox məhsulların üzərində yazılır. Bu çay lüğətidir ki, yəni bütün dünyada bu lüğətdən istifadə olunur. Əsasən, epiopi tipli çaylara üstünlüyü vermələrini tövsiyə edirəm. Yəni, xırda burulmuş çaylara tövsiyə edirəm ki, onlar daha dolğun və ağız büzüşdürücüdür. Növbəti dialoq Əlyazmalar İnstitutunda baş tutacaq. Regionun sualı bu dəfə Əlyazmaların oxunuşu ilə maraqlanan tamaşaçını lentə aldı. Mən özüm kolleksionerəm, qədim əlyazmalarla məşğuləm. Yəni, özüm də əvimə keçirdə qədim əlyazmalar toplayıram. Ona görə də iş salam belədir ki, bu, Azərbaycana aid xaricə olan əlyazmaların surətlərinin ölkəyə gətirilməsi və yaxud da ki, auksionlarda satan orijinalların gətirilməsi prosesində hazırda hansı işlər görülür? Bir sıra yazılı abidələrimizin Azərbaycana surətlərinin Azərbaycana gətirilməsi prosesi son illərdə sürətlənmişdir. Demək olar ki, dünyanın əksər kitabxanaları ilə əlaqələrimiz vardır. Onlardan ikisinin adını çəkə bilərəm. Paris Milli Kitabxanasından və Vatikan Apostolu Kitabxanasından, Vatikanın məxfi arxivlərindən son illərdə bir sıra maraqlı əlyazmalar gətirilmişdir. Tutaq ki, söhbət əgər tarixdən gedirsə, Vatikan arxivlərində saxlanan Vatikan Roma papalarının, Azərbaycan dövlətlərinin rəhbərlərinə, istər hülakilər olsun, ondan sonra Səfəvilər, Ağqoyunlar, Qaraqoyunlar və Əfşarlar, Qacarlar dövlətlərinin başçılarına yazdığı məktublar və alınan cavablar,
Bunlar çox böyük maraq kəsb edir. Onu da deyim ki, biz bir sıra maraqlı xəritələr əldə eləmişik, istər Parisdən, istər Vatikandan, digər kitabxanalardan. Bu xəritələrdə Azərbaycanın çox qədim dövrlərdən, Azərbaycan adı ilə tanınan qədim bir ölkə olduğu sübut olunur. Azərbaycanın bütün bölgələri, Şirvan, Qarabağ, Naxçıvan, İrəvan xanlığı və başqaları haqqında ətraflı hamısı qeyd olunmuşdur, lakin o xəritədə 16-17-ci əsrlərdən bu yana bir deyə yerdə belə Ermənistan dövləti altında bir şey olmamışdır. Yəni, bu xəritələr bizim tariximiz haqqında çox maraqlı məlumat verir. Yəni, qısaca mən dedim, çünki bunların adlarını sadalamaqla qutarmaq mümkün deyil. Əsasən, hansı dillərdə əl yazmalar olur, bir də onların oxunuşu necə həyata keçirir? Əl yazmalar çox müxtəlif dillərdə olur. Bizim tədqiqat obyektimiz, əl yazmalar üçün tədqiqat obyektimiz əsasən ərəb, fars və türk dillərindədir. Türk dillərində deyəndə də onu da nəzərə almaq lazımdır ki, yalnız Azərbaycan türkçəsi deyil, bura Osmanlı türkçəsi də aiddir. Cığatay türkçəsi, yəni Özbək xalqının dili də aiddir, türkmən dili də aiddir, tatar və digər türk dilləri də aiddir. Yəni bizim tədqiqat obyektimiz bu arealda, bu dillər əhatəsində cəryan edir. Bir məsələ də var ki, əl-yazmaların üstündə ümumiyyətlə Azərbaycanlı olmayan ərəb, fars və digər millətlərin nümayəndələrinin də əsərləri saxlanır. Biz onları da tədqiq edirik, çünki Azərbaycan mədəniyyəti orta əsrlərdə ümumşərq kontekstindən ayrı deyildi. Bütün şərqin ortasında olan bir məmləkət idi. Ona görə də Azərbaycan mədəniyyəti öyrənmək üçün ümumiyyətlə şərq mədəniyyətini istər bütün elm sahələrini öyrənmək lazımdır. Hazırda əski əlifbanın öyrənilməsi, tədqiqatçılar üçün bu əlifbada mətnin oxunuşu üçün hansı şərait yaradılır və yaxud da yaradıla bilər? Məsələn, mən özüm də yəni əski əlifbanı öyrənmək istəyənlərdən biriyəm. Əski əlifbanı, yəni ərəb əlifbasını, təbii ki, əl yazmalarımızın əksəriyyəti o əlifbadadır və bu əlifba ilə yazıb oxumağın min ildən çox bir tarixi vardır. Təbii ki, bildiyiniz kimi, sonrakı illərdə Sovet illərində bu əlifba demək olar ki, yaddan çıxmışdı. Onu da deyim ki, bu tədqiqatçıların yetişməsi sadəcə proses deyil. Bu, ən azı bir tədqiqatçı 20 il ərzində yetişə bilər. Yəni, elə belə gələn kimi, ali məktəbdən gələn kimi onu əlyazma tədqiqatçısı hesab eləmək olmaz. Burada gələk çalışsın və işləsin. Böyük iş, ağır işdir. Yəni, siz deyirsiniz ki, əlyazmanı öyrənmək, ərəb əlifbasını öyrənmək. Bəli, ərəb əlifbasını öyrənib qutarandan sonra belə əlyazmanı oxumaq o qədər də asan şey deyil. Çünki əlyazmanın çoxlu xətləri var, çox saylı xətlər var. Onların hər birini oxumaq özü bir elmdir. Onları o qaydası ilə oxumaq, oxumağı bacarmaq böyük bir, ağır bir işdir, zarafat deyil. Və bu sahədə tədqiqatçıların da yetişməsi, dediyim ki, mən azı 20 ilə başa gəlir. Lakin hər halda ərəb əlifbasını öyrənmək lazımdır və bu sahədə imkan yaranan kimi bəzi tədqiqatçılar dərs vəsaiti, dərsliklər bıraxdılar. Onu deyim ki, bizim əməkdaşlarımız da bir dərs vəsaiti bıraxdılar və böyük bir tirajla yaydılar. Onu biz kimlər istəyirsə, kimlər maraqlanırsa, onların arasında biz yayırıq. Bəs əlyazmaların qorunmasında hansı müasir üsullardan istifadə olunur? Əlyazmaların qorunması ilə bizdə ayrıca bir laboratoriya məşğuldur. Bu işi ilə məşğul olanlar həm istər laboratoriya müdiri, istər digər əməkdaşları, ixtisasca bioloqlar, kimyaçılardır. Yəni, onlar bu işi bilən adamlardır və onların əsas məqsədi əlyazmaları xəstəliklərdən, bizdə ona xəstəlik deyirlər, necə iki insanlar xəstələnir, əlyazmalar da xəstələnir, xəstəliklərdən, yəni içinə düşmüş qurtlardan və göbələklərdən qorunmaqdır. Bizim əlyazmaların təmizlənməsində, bərpasında, yenidən cildlənməsində həm bizim ölkəmizdə, həm də xaricdə istehsal olunan preparatlardan istifadə olunur. Onu da deyim ki, bizdə elə əlyazmalar var ki, tutaq ki, onlar içində qurtlar, həşəratlar çoxdur, biz onları xəstə deyirik. Onlar əlyazmalardan kənarda tutulur. Və yaxud da ki, kənardan bir əlyazmaların üstünə daxil olunur, onu birbaşa əlyazmalar xəzinəsinə daxil eləmirik. Çünki orada elə bir həşərat ola bilər ki, digərlərinə yayıla bilər. Onlar bir karantin müddəti keçir, təmizlənir, sonra daxil olur. Yapışqan belə adi yapışqan deyil. O, biz onu xaricdən alırıq, qeyri-üzvü maddədir ki, onun içərisində heç bir həşərat olmasın ki, əlyazmaya yayılmasın. Və əlyazmanın bərpasında da, məsələn, kağızlar deyilən kağızlar ki, yapışdırılır ki, əlyazma bərpa olunsun, haradasa bir cırığı var, o da Yapon kağızıdır, elə belə kağız deyil. Bir də onu demək istəyirəm ki, biz əlyazmalarla ünsiyyəti azaltmaq üçün onların bütün hamısının əvvəldən axıra qədər surətlərini çıxarması ilə məşğuluq ki, oxucular
tədqiqatçılar artıq əlyazmalar özü ilə yox, surəti ilə ünsiyyətdə olsunlar ki, əlyazmaya az ziyan dəysin. Çox sağ olun, Paşa müəllim. Bütün suallarımızı ətraflı cavablandırdınız. Sizə təşəkkür edirəm. Siz də sağ olun. Bugünlük bu qədər. Regionun sualını həftə içi hər gün 19:30-da izləyin.